Ranzan ne seçti Zaz? Yaxşı keçsə biz Zaza verin. Ramiz Bəli, bundan sonraki fəaliyyətinizi necə davam etdirəcəksiniz? Ramiz Bəli, qurtardıq. Qurtardıq. Bundan sonraki fəaliyyətiniz. Mən bir dəqiqə Ramiz Bəli ifadə verir. O qədər. Verildim istə. Bunu yığışdı. Nasıl bağlı edə bilərsiniz? Yavaş. Məlumatı veribdir. Ondan artıq məlumat mən verməyə ehtiyac gördüm. Qabaq qırdı. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Girme.